Anadolu Haberler Agentliği, Cənab Prezident Türkiye səfəriniz zamanı dediniz ki, ölkəniz Şimali Kipr Türk Cumhuriyyətini tanıyacaqdır. Amma hələ ki bu yönümdə addım atılmayıbdır. İkinci sualım, Şimali Kipr Türk Cumhuriyyətinə bu yaxınlarda səfər etmək planınız yoxdur mu ki? Sağ olun. Mənim mövqeyim və Azərbaycanın bu mövzu ilə bağlı rəsmi mövqeyi dəfələrlə rəsmi qaydada elan olunubdur. Qəzetlərdə çap olunub, televiziyada yayınlanıb. Amma mövzuya maraq o qədər böyükdür ki, jurnalistlər eyni sualı dönə-dönə təkrarlayır və həmişə də eyni cavabı alırlar. Azərbaycanın rəsmi mövqeyi mənim Türkiyəyə səfərim zamanı Türkiyə mətbuat nümayəndələri ilə danışdığım zaman bildirilibdir. Ondan sonra mənim və Xarici İşlər Nazirliyinin rəsmi bəyanatları olub. Rəsmi mövqe belə idi. Və belə olaraq qalır, referendumdan sonra yeni situasiya yaranarsa, məlum olduğu kimi mövqe referendumdan əvvəl bildirilibdir. Və deyilirdi ki, əgər referendumdan sonra bir tərəf hə, digər tərəf yox deyərsə, dünyada yeni şərait yaranacaqdır və bu yeni şəraitdə BMT, beynəlxalq ictimaiyyət, problemə münasibətlərində dəyişiklik etməli olacaqlar. Mövzu ilə bağlı mövqələrində dəyişiklik etməli olacaqlar. Və bu dəyişikliklər olunarkən Azərbaycan bu beynəlxalq səylərə qoşulan ilk ölkələr sırasında olacaqdır. Elə bilirəm ki, bunu başa düşmək bir o qədər də çətin deyil. Xüsusilə də nəzərə alsaq ki, bu mövqe bir neçə dəfə təkrar olunubdur. Reuters agentliyindən, cənab prezident, bugün konfransda çıxışınız zamanı dediniz ki, Avropa İttifaqının Qarabağ məsələsi ilə bağlı daha fəal olmağını istərdiniz. AFET'in eləyə bilmədiyi hansı addımları Avropa İttifaqından gözləyirsiniz? Çıxışımda mən dedim ki, biz mandatla bağlı dəyişiklik etmək istəmirik. AFET'in Minsk qrupunun məsələnin həlli ilə bağlı mandatı var və məsələnin sülh yolu ilə həll olunmasında səylərini davam etdirir. Mən dedim ki, beynəlxalq icmanın prosesə daha geniş cəlb olunmasını istərdik. Burada Avropa İttifaqı da, Avropa Şurası da, digər beynəlxalq təşkilatlar da nəzərdə tutulur. Artıq bu yönümdə atılan addımları gördük. Avropa Şurası Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsini müzakirə edir. Mövzu ilə bağlı məruzə hazırlanıbdır. Avropa İttifaqı Cənubi Qafqaza xüsusi nümayəndəsini təyin edibdir. Onun regiona çoxsaylı səfərləri zamanı Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi məsələsi müzakirə olunur. Biz beynəlxalq icmanın daha geniş iştirakını istəyirik. Biz istəyirik ki, beynəlxalq icma həqiqətlə, reallıqla tanış olsun. Erməni təbliğatı uzun illər boyu şəraiti onlara sərf edən tərzdə kəlmə verirdi, beynəlxalq icmaya yalancı faktlar verilirdi. Bugün şərait dəyişibdir, bugün dünya bilir ki, Ermənistan irticacıdır, Ermənistan işğalçıdır, Azərbaycan əraziləri işğal altındadır. Mən elə bilirəm ki, Avropa İttifaqının və digər beynəlxalq təşkilatlarının rolu çox güclü ola bilər. Onlar prosesə təsir də edə bilərlər, sülh əldə olunandan sonra proqramlar da təklif oluna bilər və gələcək müzakirələr də yer ala bilər. Siz indicə dediniz ki, Avropa İttifaqının daha fəal iştirakını görmək istəyirsiniz və daha geniş tərzdə məsələnin müzakirəsini istəyirsiniz. Qarabağ mövzusunu NATO-nun gündəliyinə çıxarmağı planlaşdırırsınızmı? Mənim Brüsselə, həm Avropa İttifaqına, həm də NATO-ya rəsmi səfərlərim zamanı məsələ müzakirə olunubdur və bu məsələ bütün səviyyələrdə müzakirə olunubdur. Elə bilirəm ki, bu cür müzakirələrin olması problemi bütün tərəflərin anlaması üçün vacibdir. Amma əlbəttə ki, AFET-in Minsk qrupu sülh danışıqları çərçivəsində bu məsələ ilə məşğuldur
Və biz hələ də ümidliyik ki, bu sülh danışıqları nəticə verəcəkdir. Bəzən də belə görüntü yaradılır ki, güzəştlər lazımdır, güzəştlər olmalıdır. Güzəştlər danışıqların əlbəttə ki, əsas elementlərindəndir. Bu, o halda mümkün olur ki, hər iki tərəf güzəşt etsin. Azərbaycan Ermənistana mənsub olan heç bir şeyi özündə saxlamır ki, güzəştə getsin. Bizim ərazi bütövlüyümüz isə güzəşt mövzusu ola bilməz. Ona görə də bizim tərəfdən güzəşt haqqında söhbət gedərsə, bizim güzəştimiz yalnız təhlükəsizlik garantiyası ola bilər. Biz heç zaman Dağlıq Qarabağın ya müstəqil olmasına, ya da Ermənistanın bir hissəsi olmasına razılıq verə bilmərik və bu mövqe olduqca sabitdir.